Ermənistanın maksimum bir ili var. Eğer belə devam etse, dünyanın siyasi xəritəsindən silinəcək. Bunu Hayastan fraksiyasının deputatı Andranik Tevanyan Facebook səhifəsində yazıb. Nikol Paşinyan Xankəndidə Qarabağ danışıqları prosesinin iflasa uğramasının əsasını qoyan və Qarabağa müharibə gətirən bəyanat verəndə biz həyəcan təbili çaldıq. Bu, 9 May 2018-ci ildə olmuşdu. 2020-ci ildə, noyabrın 9-unda o, üç tərəfli bəyanatla cəzalandırıldı. Nikol Paşinyan hakimiyyətdə olduğu üçün Ermənistana müharibə və yeni qurbanlar, dağıntılar, ərazi itkiləri getirmək üçün artıq təməllər qoyulmuşdu. 2020-ci ilin noyabrında Hervor xəbərdarlıq edib ki, əgər Ermənistan məğlubiyyət və rüsvayçılıq simvolu kimi çıxış etməyə davam edərsə, o zaman biz Şuşanın gününə düşəcəyik. İrəvan və digər şəhərlər raket atəşində qalacaq. Təəssüf ki, 2021-ci ilin növbədən kənar parlament seçkiləri zamanı sülh erası blefi işə düşdü. İnsanlar yeni müharibənin qorxusu və şoku altında müharibə qarğasına səs verdilər. İndi isə erməni xalqı bütün bunlara görə gənclərin həyatı bahasına bədəl ödəyir. Bu əxlaqsız vicdansızcasına bəyan edirdi ki, 18 yaşlılar artıq cəmiyyətdir və cəmiyyət dedikdə də özlərini nəzərdə tuturdular. Yəni onlar üçün insan həyatı bir soxulcandan dəyərsizdir. Deyirlər, artırın, verin, başını yiyək, anaları asfalt boyu sürüyək. İndi sizə situasiyanın daha qorxulu olduğu barədə xəbərdarlıq edirəm. Vəziyyət 2018 və ya 2020-ci ildən daha pisdir. Əgər Ermənistan danışıqlar aparan şəxsi dəyişməsə və dünyada Nikolun timsalında görünməyə davam etsə, o zaman bir il ərzində Ermənistan çox güman ki, dünyanın siyasi xəritəsindən silinəcək və ya yarı qaranlıq dövlətə çevriləcək deyə Tevanyan bildirir. Onun nitqi idi, onun çıxışı idi, olduğu kimi nəzərinizə çatdırdıq.